Mövsümün əvvəlində kartofun 1 kilogramının 1 manat 20 qəpiyə alışı əkinçilərin ürəyincə oldu. Amma yığım zamanı məhsuldarlığın ötən illə müqayisədə aşağı olması fermerləri ruhdan saldı. Odur ki, təsərrüfatçılar hazırda sahələrdə həvəssiz çalışır. Səbəb isə ilin əvvəlindən havaların qeyri-sabit keçməsidir. 20 karkazdan 47 dənə götürdüm. Bu illərə amma 30 kiloq verdim. Yəni zəifdir. Bu il zəif. Qara göradır, qara görə. Başqa şey yoxdur. Toxum da yaxşıdır, pis deyil. Amma buna baxmayaraq kartof yığımı eyni templə davam edir. Toplanan məhsul əsasən Rusiya bazarlarına ixrac edilir. Təsərrüfat sahiblərini narahat edən digər məqam isə qiymətin tədricən aşağı düşməsidir. Çünki hazırda qiymətlər ilk günlərdə təklif olunandan 40 qəpik azalaraq 80 qəpiyə inib. Əvvəl olub 1.50-yə, 1.20-yə indi bizim qismətimiz belə də 80 qəpik verir. Qiymət düşüb. Amma qiymət qane eləyir. Yəni keçən mən 47 dənə verdim, məsələn aldım 1400, bu illəri 30 dənə verdim, yenə həmən pulu aldım. Qeyd edək ki, istixana əkini çətin proses olduğu üçün yalnız həyatyanı sahələrdə, əsasən də rayonun Söyüdlü və Muğan kəndlərində əkilir. Aygün Əliyeva, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəllabad.